Avropada təbii qazın qiyməti rekord səviyyəyə kimi yüksəlib və aprelin 28-nə olan rəqəmə görə 1000 kubmetr üçün 272 dollar olub. Bu, yanvarın 24-dündən bu yana ən yüksək göstəricidir. Bu, həm də ötən ilin 31 dekabr tarixindən Avropaya qaz nəqlinə başlayan Azərbaycan üçün də xoş xəbərdir. Həmin tarixdə Azərbaycan Cənub qaz dəhlizi ilə Avropaya qaz nəqlinə başladıqdan sonra bir sıra ekspertlər bunun bazarda müəyyən titrəmələrə səbəb olacağını düşünürdü. Hətta Rusiya nəhəngi Qazpromun analitikləri proqnozlaşdırırdılar ki, Trans-Adriatik qaz boru kəmərindən sonra qazın qiyməti kəskin şəkildə aşağı enəcək. Lakin göründüyü kimi qiymət artıq Azərbaycan üçün əlverişli istiqamətdə cərəyan edir və bu, Cənub qaz dəhlizinin nəql etmə gücünün 2 dəfə artırılması üzrə layihələr barədə də düşünməyə imkan yaradır. Qeyd edək ki, Azərbaycandan başlayaraq Gürcüstan, Türkiyə, Yunanıstan, Bulqarıstan və Albaniyadan keçməklə İtaliyaya qədər 3500 kilometr uzanan Cənub qaz dəhlizinin hazırda illik ötürmə gücü 10 milyard kubmetrdir. Cənub qaz dəhlizi Məşvərət Şurasının fevralda keçirilmiş iclasında Azərbaycandan Avropaya nəql ediləcək qazın illik miqdarının 20 milyard kubmetrə qaldırılması qərarı alınıb və əsas ixrac hədəfi kimi də Qərbi Balkan bölgəsi götürülüb.